təəssüf ki, müəllim peşəsi, mən bunu nazir olaraq təəssüf edirəm ki, müəyyən mənada o yarımştat işə bənzəyir. Yəni, müəllim səhər saat 9-da işə gəlib, saat 4-də, 5-də işdən getmir də. Müəyyən mənada həftə 3 dəfə gələn var, həftə 2 dəfə. Əvvəlki vaxtlar ümumiyyətlə 3 saat dərs olan müəllim var idi, biz indi minimum 6 saat vermək istəyirik. Bu da bizim cəmiyyətdəki, yenə edirəm, onu indi mən qiymətləndirə bilmərəm və yaxud da öz mövqeyimi bildirmək istəmirəm. Buna bağlı öz mövqeyim təbii ki var şəxs olaraq. Amma bugün cəmiyyətimizdəki qadın roluna bu daha uyğundur. Uşaqların qayğısına qalan bizdə qadındır, ev işlərini görən qadındır. Və məktəb müəllimi əgər həftədə 2 dəfə bura gəlib, həftədə 3 dəfə öz işi ilə məşğul ola bilirsə, uşaqların yanında ola bilirsə, yəni kifayət qədər biz patriarxal deyə cəmiyyətdə yaşayırıq.